Doktor. Deməli istədin ki, göyə bizi yalandan nəzrinlə barışaq. Sən də mənə 50-nin içində saxlayırsan, hə? Sən nə istəyirsən? Ki mən yarıda qoyduğum işi bitireyim, hə? Yəni orxanı mən tutdum. Nigarım burdan getməyi üçün onu qorxudacaq. Cinayət, özə ciddi bir cinayət. Bu işin altından da sən çıxacaqsan, doktor Nigar. Orxan! Nəzrin, gəl bura! Orxan! Nəzrin, gəl bura! Orxan, getmə, üstünə deyirəsən, Orxan!